Günümüzün aktual mövzularından biri isə əlbəttə ki, peyvəndlə bağlıdır. Bildiyiniz kimi bu proses sürətlə ölkəmizdə gedir və ümid edirəm ki, nə qədər biz bu məsələdə müsbət dinamik göstəriciyə malik olacaqsa, burada həm peyvəndin də həm də ki, sosial norma qaydalar ki, var, məsafədir, maska taxmaq və s. bütün bunların öz effektiv nəticəsini görəcəyik. Amma digər ki, xaricdən gələn insanlar bizim haqqında və təhlükəsinin olduğunu tez-tez vurğuladığımız o ştamları gətiriblər. Söhbət Delta və Britaniya ştamından gedir. Son günlərin müzakirə mövzularından biri məhz budur və müzakirə zamanı və daha doğrusu müayinə və konkret göstəricilərə gələndə görürük ki, demək 31 Delta ştamının 9 isə Britaniya ştamının daşıyıcısı ölkəmizdə aşkar olunub. İndi əsas suallardan biri nədir? Əsas suallardan biri bu ştamın geniş yayılmamasıdır. Bildiyiniz kimi ştamın özünəməxsus xüsusiyyəti ondan ibarət ki, o bu virusu daha sürətli və intensiv bir formada keçirə bilir. Bundan qorunmağın yolları barəsində mütəxəssislər nə fikirləşirlər? Vaksinasiya koronavirusun bütün ştamlarından qorunmaq üçün yeganə vasitədir. Peyvənd olunan şəxslər infeksiyon xəstəlikləri daha yüngül keçirir və ya özünü qoruduğu təqdirdə ümumiyyətlə heç bir virusa yoluxmur. Ölkədə yeni aşkarlanan Delta və Britaniya ştamı barədə danışan həkim infeksionistlər belə deyirlər. Məlum olub ki, ölkə xaricindən gələn şəxslərdən alınan nümunələrin 31-ində Delta, 9-unda isə Britaniya variantı aşkarlanıb. Hər kəsi narahat edən məsələ isə bu yeni virus növlərinin yayılma təhlükəsidir. İlk olaraq Hindistanda aşkarlanan bu ştamda, yəni özünü də bu cür göstərdi ki, və tez bir zamanda demək olar bir çox ölkələrdə yayılmağa başladı. Bu eyni vaxtda da, yəni Britan variantı olan da ştamda da, yəni sadəcə bunlarda yayılma sürətində böyük bir sürət aşkarlanır. Əlamətlərdən artıq bu ştamda daha yüngül variant olaraq qrip kimi, yəni soyuqlama kimi olan variantlar burun axması, boğaz ağrıları, öskürək, eyni zamanda ola bilsin yenə dad və qoxu bilmə hissiyatlarının itməsi kimi hallar ola bilər. Keçən həftədən olan statistikada isə baxdıqda Britaniya ştamı ilə müqayisədə avqust, mart aylarını və aprel ayından bu günə qədər olan rəqəmləri müqayisə etdikdə görə bilərik ki, 1000 nəfərə düşən hospitalizasiya sayı və eyni zamanda ölənlərin sayı bu gün daha qorxunc deyilən Delta variantında daha aşağıdır. Və yayılmanın yaş qruplarına baxdıqda peyvənd almayan və yaxud da bir doza peyvənd alan insanlar onun yaş qrupunu görürük və bu da onu deməyə əsas verir ki, bəli, biz artıq yüksək effektivli peyvəndlərlə, sürətlə peyvəndlənməliyik. Vaksinasiyanın hər iki dozasından 6 ay sonra yüksək risk qrupuna daxil olanlara 3-cü dozanın vurulması məqsədə uyğun hesab edilir. Xüsusilə tibbi işçiləri, yaşı 60-dan yuxarı olan şəxslər, autoimmun xəstəlikləri olan şəxslərə tövsiyə olunur. Lakin bu məcburi deyil, çünki vaksinasiyadan sonra verilən peyvənd sertifikatında yalnız 2 doza barədə məlumatlar qeyd olunur. Sözü gedən sertifikatın müddətsiz olub-olmaması məsələsi isə hələ ki müzakirə edilir. Çinarə Vaqif, Cavid Şərifov, Telesəhər.